Əzizim. Bax, mən səni sevirəm. Mən sənin dar günündə, sənin çətin günündə yanında olmasam, bəs nə vaxt olum? İndi mənə cavab ver görüm. Səni nə məcbur elədi ki, onu öpəsən? Kamal müəllim otağında nə edirsən? Mən sənə hesabat verməliyəm. Hey, ağıllı ol, ha. Mən sənə inanmışdım, Əmər. Mənim danışdığım hər bir şeyə inanmışdım mən. Məryəm? Məryəm! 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 Məryəm!